Salam uşaqlar, dərsimizə başlayırıq. Mövzumuz belədir. Qida zənciri və ekoloji piramida, havanın çirklənməsi qlobal ekoloji problem kimi və maddələr dövranı. Deməli, biz mövzumuza nəzər salanda burada ilk növbədə qida zənciri və ekoloji piramida haqqında söhbət edəcəyik. Gəlin görək, bizim qida zənciri deyəndə biz nə başa düşürük? Qida zənciri deyəndə bilirsiniz ki, təbiətdə orqanizmlər müxtəlifdir. Həmin orqanizmlər biri digəri ilə qidalanaraq yaşama qabiliyyətinə malik olurlar. Və bilirik ki, ilk növbədə siz artıq bunları bilirsiniz ki, canlıları biz qida hazırlama, qidalanma tiplərinə görə bölmüşük. Onlardan siz produsentləri tanıyırsınız, oradan siz konsumentləri tanıyırsınız və onların məhsullarını parçalayan redusentləri tanıyırsınız. Yəni, bura nəzər salanda biz burada bunları görürük. Və burada isə nə görürük? Burada biz onu görürük ki, günəş şüaları yaşıl bitkilərin üzərinə düşür və onun 1%-dən yaşıl bitkilər istifadə edib üzüm maddə hazırlayır. Yəni, fotosintez gedir. Bu proses sizə tanışdır. Və fotosintez nəticəsində yaşıl bitkilər üzüm maddə hazırlayır. Həmin üzüm maddələrlə ot yeyən heyvanlar qidalanır. Ot yeyən heyvanlarla ət yeyən heyvanlar və onların üzərində təbii ki, mikroorqanizmlər də olur. Bunlar qidalanırlar. Və nəhayət, bütün bu, istər bitkilər olsun, istər ot yeyənlər olsun, istər bu heyvanlar olsun, mikroorqanizmlər olsun, hamısı yenidən minerallaşır və mineral maddələrə çevriləndən sonra bitkilər yenə də onlardan istifadə eləməyə başlayır. Deməli, burada mən bir dövran görürəm. Və burada bu dövranda biz həmin canlıları, yəni produsent götürəndə mən yaşıl bitkiləri götürürəm və produsentlər bilirsiniz ki, bildiyinizdir, xemosintez edici bakteriyalar da produsent ola bilirlər, yəni onlar avtotrofdular. Ancaq biz burada yaşıl bitkiləri görürük. Və birinci dərəcəli konsument deyəndə artıq ot yeyən heyvanlar bizim birinci dərəcəli konsumentimizdir. Əgər ikinci dərəcəli konsument deyirəmsə, dənlə qidalanan, otla qidalanan, yəni hər hansı bir bitki mənşəli qida ilə qidalananlarımız olur bizim ikinci dərəcəli konsumentlərimiz. Onlarla qidalananlar isə olur bizim üçüncü dərəcəli konsumentlərimiz. Və burada onların hamısı isə dedik ki, sonda minerallaşır, bunu da həyata keçirən bakteriyalar və bəzi göbələklərdir ki, yəni mikroskopik olan orqanizmlərdir ki, onlar redusent rolunu oynayırlar. Və bura nəzər salanda mən sizə sual versəm ki, burada sən bunları necə qruplaşdırarsan, təbii ki, siz mənə deyəcəksiniz ki, bu produsentdir, bu birinci dərəcəli konsumentdir, yırtıcı da bundan qidalanırsa, burada bu olur ikinci dərəcəli konsument. Və yaxud da biz gəlir belə bir sxemə nəzər salanda, indi burada biz nə görürük? Aydın olur ki, burada canlılar bir-birləri ilə müxtəlif cür əlaqələrə girirlər. Yəni, bir canlı yalnız bir növ qida ilə qidalanmır. Onlar, deyək ki, yırtıcı heyvandır, müxtəlif heyvanları tutub yeyə bilər. Ot yeyən heyvandır, bir qismi onun dənlə qidalana bilər, bir qismi bitkinin kökü ilə qidalana bilər, bir qismi çiçəyindən nektar sorar və s. Deməli, burada bir mürəkkəb zəncir əmələ gəlir. Və bu zəncirə nəzər salanda biz burada yenə də həmin sxemə nəzər salırıq. Və burada daha bizə nə aydın olur? Aydın olur ki, burada bir qida zənciri yaranıb. Amma bu qida zəncirindən nəzər salanda, burada faizlərə fikir verirsinizsə, getdikcə burada biokütlə nə qədərdirsə, yuxarıya qalxdıqca burada, baxırıq ki, biokütlənin miqdarı azalır. Biokütlənin miqdarı azalırsa, deməli, orada olan fərdlərin sayı da azalır. Əgər orada fərdlərin sayı azalıbsa, onların bədənində yığılmış enerjinin miqdarı da azalır. Və belə-belə gedəndə bunlar gəlib, axırda çatıblar zirviyə. Və fikir veririksə, burada 100%, 10%, 1%, 0,1% və yuxarıda lap az miqdarda biz enerji görürük. Və yaxud da biokütlə görürük. Onda biz buna deyirik ekoloji piramida. Yəni, aşağıda enerji daha çoxdur və yaxud da biokütlə daha çoxdur. Burada isə azdır. Və sizin çoxlu tapşırıqlarınız olacaq ki, o tapşırıqlarda siz məsələlər həll edəcəksiniz.
Və oxuyanda görəcəksiniz ki, bir canlıdan digər canlının bədəninə keçən enerji 5-20% olur. Yəni itkimiz götürəndə 80-95%-dir. Digər orqanizmə keçənlər isə 5-20%-dir. Təbii ki, heyvan orqanizmindən keçən enerji bitkinin saxladığı enerjidən daha çox olacaq. Və burada biz bunu görürük. Yəni, artıq bu, burada ifadə olunan nədir bəsləyəndə? Eyni ilə demək olar ki, bu məsələni izah eləyir, ancaq burada bayaq dediyim qaydada bir canlı yalnız bir növ qida ilə qidalanmır. Yəni, onun qidası heyvandırsa, o müxtəlif növ heyvanlarla qidalana bilər. Düzdür, konsumentdir, ya ikinci dərəcəlidir, ya üçüncü dərəcəlidir. Ancaq burada onların qidaları müxtəlif ola bilər. Və bizim qida zəncirində burada yenidən bir də nəzərdən keçirsək ki, burada olan günəş enerjisi düşdü ot bitkisinin üzərinə, qeyd elədiyim kimi bu birinci dərəcəli konsument, bu ikinci dərəcəli konsument, bu üçüncü dərəcəli konsument olur, baxanda burada bu gəlir çıxır dördüncü dərəcəli konsumentə. Və burada bizim piramidada bunları düzəndə yenə də görürük ki, gəlir zirvədə az enerji görünür. Yəni, artıq ekoloji piramidanı biz burada görürük. Buna bəzən say piramidası da deyilir, buna biokütlə piramidası da deyilir və burada enerji piramidası adını da alır. Hansını deyiriksə, fərqi yoxdur. Aşağıda, yəni burada daha çoxdur, yuxarı getdikcə bu azalmağa başlayır. Onda bizə sual versələr ki, bu ekoloji piramida biz göstəririk, burada dəyişiklik yarana bilərmi? Təbii ki, biz təbiətdə bir çox dəyişiklikləri müşahidə edirik. Bəzən müəyyən bir canlının çoxalmasını, bəzən müəyyən bir canlının azalması müşahidə olunur. Bu, qida zəncirində olan, görəsən, digər canlılara da təsir edirmi? Təbii. Bəzən elə ola bilər ki, hətta piramida belə dağıla bilər. Təbii biogeosenoz elə dəyişikliyə uğrayar ki, o, onun məhvinə və yaxud da digər dəyişikliyinə səbəb ola bilər. Deyək ki, təsəvvür eləyək ki, tozlandırıcı həşəratlar yoxdur. Tozlandırıcı həşəratlar olmayanda bilirik ki, çiçəkli bitkilərin əksəriyyəti tozlanmır. Deməli, burada məhsuldarlıq aşağı düşdü və onunla qidalanan artıq canlılar azalmağa başladı. Və həmin canlılar azalanda indi o canlılarla qidalanan canlılar da azalmağa başladı. Nəhayət bu gətirir, çıxardır yırtıcıların azalmasına. Bu da çox böyük, deməli, ekoloji piramidanın dağılmasına imkan yaradan səbəb kimi götürülür. Deməli, biz təbiətdə bioloji tarazlıq söhbətini həmişə aparırıq ki, bioloji tarazlıq qorunub saxlanmalıdır. Ki, bu canlılar da təbiətdə, siz bilirsiniz ki, bəzən elə səbəblərdən məhv olurlar ki, elə səbəblərdən artırlar ki, düzdür, biz insanın təsirini qiymətləndiririk, amma təbiətdə bəzən təbii səbəblərdən də bunların sayı artıb azala bilər. Bir canlının sayını mən azaldaramsa, onda digər canlının sayını çoxaltmış olaram. Belə bir təcrübə aparıblar, təcrübə deməyim mən bunu. Heyvandarlıqda, deməli, maral saxlanan təsərrüfatların qorunması üçün, maralların qorunması üçün təbiətdə hətta canavarları qırıblar. Deyək ki, Kanadada canavarların tamamilə kökü kəsilib. Deməli, belə çıxmalı idi ki, indi marallar artmalıdır. Ancaq müəyyən eləyiblər ki, maralların sayı nəyin ki artmır? Getdikcə maralların sayı azalmağa başlayır. Bunun səbəbi nə idi? Bunun səbəbi o idi ki, canavarlar həmin maralları tutmağa çalışanda zəifləri, xəstə olanları tuturlar. Və onların içərisində yoluxucu xəstəliklər olur ki, onlarda, misal üçün, o selik otların üzərinə axır və digər sağlam heyvanlarda ondan qidalananda onlar da yoluxurlar. Deməli, buradan nəticə çıxardırıq. Heç bir heyvanın kökünü tamamilə kəsmək düzgün deyil. Yırtıcı belə təbiətdə gedən, bax, o bizim dediyimiz canlıların nisbətinin saxlanmasına, bioloji tarazlığın qorunmasına xidmət edir. Deməli, canlılarda bütün bunları nəzərə alaraq biz indi belə bir şəklə nəzər salırıq. Yaxşı, təbiətdə canlılar özləri təbii dövrana qoşuldu və onlar yaşadılar. Bioloji tarazlığı qorumağa çalışırıq. Necə qoruyub saxlayacaq o bioloji tarazlığı? Qeyd elədik ki, insanın təbiətə təsiri böyükdür. O təsirlərdən biri
Fikir verirsinizsə burada turş yağışlar göstərilib. Deməli, turş yağışların yağmasına səbəb. Fikir verirsinizsə burada müəyyən qazlar atmosferə qalxır. Atmosferdə onlar su ilə rastlaşır və bu zaman turşuya çevrilir. Görürsünüz ki, burada karbonat turşusu, burada sulfat turşusu, burada nitrat turşusu yağış şəklində, yəni yağışın tərkibində tökülür yerə. Yer kürəsinə tökülən bu turşular təbiətdə olan canlılara təsir göstərir. İstər suda olsun, istər quruda olsun, o canlılar həmin yağışların bir növ əziyyətini çəkirlər. Yəni, məhsuldarlığa təsir göstərir. Hətta eroziyalara belə səbəb olur ki, o bəzi tikirlərin dağılmasına səbəb olur, nəyin ki, canlılara təsir göstərir. Və onlar torpağa keçdikcə, həmin o turşular bitkilərə lazım olan bir çox elementlərin parçalanmasına, onu özünə birləşdirməsinə, əvəz etməsinə və s. səbəb olur ki, bu da məhsuldarlığın aşağı düşməsinə səbəb olur. Və turş yağışların qarşısını almaqdan ötürün, fabrik zavodlardan çıxan o tüstülərə bir növ nəzarət eləmək lazımdır ki, sənayedə bu məsələlər hal-hazırda ən böyük məsələlərdən biri kimi insanların qarşısında, elm adamlarının qarşısında durur. Və yaxud da təbiətə təsir göstərən qlobal istiləşmə. Qlobal istiləşmə nə deməkdir? Biz bilirik ki, illik temperatur var. Son devirlərdə də çox danışılır ki, temperatur bir neçə dərəcə yüksəlir. Yəni, normadan artıqdır. Buna səbəb nədir? Uşaqlar, yadınıza salın. Biz deyirdik ki, yer kürəsinə düşən günəş enerjisinin bir qismi geriyə əks olunur. Deməli, bizim həmin o saydığımız qazlar, burada karbon qazı görürsünüz, tək karbon qazı deyil, kükürt qazı da ola bilər, azot qazları da ola bilər. Bunlar gedirlər ozon ekranının altında. Siz bilirsiniz ki, ozon ekranı bir pərdədir sanki atmosferdə. Həmin o ozon ekranının altında əlavə bir pərdə mələ gətirirlər. Artıq onlar istiliyin geri qayıtmasına imkan vermir, onu azaldır. Bax, bunun nəticəsində temperatur artıq yüksəlmiş olur. Bu da çox böyük mənfi təzahürlər yaradır. Misal üçün, bax, bir neçə gün bundan əvvəl aydın oldu ki, bizim iceberg dediyimiz o böyük buz parçaları artıq böyük bir hissəsi qırıldı və suya düşdü. Və onun əriməsi nəyə səbəb olacaq? Bunun səbəbi mən elə deyərdim ki, bu istiləşmədir. Bax, bütün bunları nəzərdə saxlayıb, deyək ki, həmin o qazların da qarşısı alınsın ki, qlobal istiləşmə baş verməsin. Burada karbon qazının artmasına səbəb olan amillər yazılıb. Vulkan püskürmələri, minerallaşma, yanma, saprofitlərin, misal üçün, qidalanmasında, bütün canlıların tənəffüsündə karbon qazı ayrılır. Amma siz bilirsiniz ki, bitkilər, yəni yaşıl bitkilər həmin karbon qazından istifadə eləyərək fotosintez keçirdir. Və bu bir stabilləşməni yaradır. Amma dediyimiz halda qlobal istiləşmə baş verə bilir. Bu da təbiətə təbii ki, mənfi təsir göstərir. Təbiətdə maddələrin dövranı baş verir uşaqlar. Həmin bu dövran, biz burada azot dövranını görürük. Fikir verirsinizsə burada azotun dövranı. Bitki zülalı, zülalın tərkibində bilirsiniz ki, mütləq azot var. O, heyvan zülalına çevrilir. Heyvan bitki ilə qidalandı, heyvan zülalına çevrildi. İfrazatı ilə həmin azotun bir qismi xaricə çıxdı. Amoniak şəklində, sidik cövhəri şəklində, sidik turşusu şəklində bilirsiniz ki, müxtəlif heyvanlarda müxtəlif cür xaric olur. Və bunlar nitritlərə, sonra nitratlara çevrildi. Havanın azotu burada verilir. Və bu da, bilirsiniz ki, ammonium duzlarına çevrilib bitkilər tərəfindən yenidən istifadə oluna biləcək. Deməli, burada azot balansı saxlanıldı. Eyni ilə bu qaydada biz bilirik ki, oksigen dövranı da baş verir, bu qaydada karbon qazının dövranı da baş verir və burada təbiətdə olan canlılar bu dövranlar nəticəsində, yəni onlar da öz həyat tərzlərini davam elətdirə bilirlər. Çalışaq, dövranları da pozmayaq. Dövranların pozulmasında insanın təsiri çox böyükdür. Misal üçün, burada biz deyirik ki, bax, bunlar hamısı təbiətdə baş verən proseslərdir. Ancaq insanın eyni zamanda təsiri də baş versə, onda bizim böyük problemlərimiz yaranır. Gəlin, biz də öhdəmizə düşən nədirsə, onu yerinə yetirək. Uşaqlar, bu bizim son dərsimizdir. Mən sizlə vidalaşıram. Sağ olun.
Salam dəyərli şagirdlərimiz, bugün biz sizinlə karbohidrogenlərin təbii mənbələri, sonra neft, onun ilkin emalı, təkrar emalı, bax bu mövzuları öyrənəcəyik. Gəlin dərsimizə başlayaq. Heydər Əliyevin və Cənab Prezidentimiz İlham Əliyevin bu şəkili yadınıza düşdü. Bu şəkil Bakı-Ceyhan neft kəmərinin açılışı vaxtı çəkilmiş şəkildir. Bu şəkilin çox dərin fəlsəfi anlamı var və burada ulu öndərimizin üzündəki təbəssümün bugünkü ölkəmizin, demək, vətənimizin bugünkü işıqlı iqtisadiyyatının, işıqlı gələcəyinin, bütün Azərbaycanın olacağından xəbər verirdi. Çünki ulu öndər çox dahi siyasətçi və çox savadlı insan olduğu üçün o bilirdi ki, Azərbaycan neftinin dünya arenasına çıxarılışı, dünya bazarına çıxarılışı bizim xalqımız üçün nə verəcək. Və neft çox dəyərli maddələrdən, çox qiymətli maddələrdən biridir. Uşaqlar, demək olar ki, bu maddə qara qızıl da adlandırılır. Bilirsiniz, obrazlı şəkildə desək, ona qara qızıl demək olar. Tanrının bizə bəxş etdiyi bir çox ecazkar və möcüzəvi maddələr var ki, bunlardan biri də neftdir ki, neftin demək olar ki, tərkibinə daxil olan maddələr hər biri özü özlüyündə böyük tətbiq sahəsinə malikdir. İndi biz dərsimizi keçdikcə, tanış olduqca görəcəksiniz ki, həqiqətən də neft nə qədər dəyərli, ümumiyyətlə karbohidrogenlərin təbii mənbələri nə qədər dəyərli və keyfiyyətli, əvəzsiz maddələrdir ki, Tanrı bunu bizim xalqımıza bəxş edib. Karbohidrogenlərin təbii mənbələri, uşaqlar, həm təbii qaz, neftlə birlikdə çıxan qazlar, neft və daş kömürdür. Azərbaycanda, ümumiyyətlə Xəzəryanı ölkələrin hamısında neftin, qazın olması, Xəzər dənizinin də olan dərin qatlarında olan neft və qaz yataqlarına dəlalət edir. Neft haqqında və ümumiyyətlə qaz haqqında Mendeleyevin belə bir zərbi məsələ var ki, yəni pulu da heç yandırarlarmı? Yəni pulu yandırıb isinməkmi olar? Yəni nefti yandırmaq düzdür, yanacaq kimi istifadə etmək lazımdır, çünki yanacağın əsas tərkib hissələrindən biridir. Amma onu emal edib, onun tərkibindəki maddələri istehsalata göndərmək və yeni maddələr alıb onları tətbiq etmək onu yandırmaqdan qat-qat üstün və sərfəlidir. Biz bunu dərsimizin gedişatında görəcəyik. Karbohidrogenləri indiyənə qədər biz artıq sentyabrdan dərslərimizi keçdikdə karbohidrogenlərin doymuş, doymamış, açıq zəncirli, qapalı zəncirli karbohidrogenlər hər birində alınmasında biz ilk növbədə sənayedə neftdən alırdıq və ilk növbədə neftin, təbii qazın, daş kömürün adını çəkirdik. İndi isə bugün həmin o karbohidrogenlərin təbii mənbələrinin özündən danışacağıq, yəni neftdən danışacağıq, qazdan danışacağıq uşaqlar. Karbohidrogenlərin təbii mənbələrindən təbii qaz, birinci bundan başlayaq. Bilirsiniz ki, yanacağın 3 növü var və qaz, maye və bərk. Təbii qaz da yanacağın qaz halında olan qrupuna daxildir və təbii qazın əsas tərkib hissəsinin, demək olar ki, 90%-ni metan qazı təşkil edir. Təbii qazı bununla yanaşı karbohidrogenlərdən demək etanı, propanı və butanı da təbii qazın tərkibində müşahidə etmək olur. Təbii ki, təbii qaz yataqlarının yerindən asılı olaraq təbii qazın tərkibi dəyişir. Təbii qaz rəngsiz, iyisizdir. Suda bilirsiniz ki, karbohidrogenlərin bunlar ilk nümayəndələrdir. Uçucu halda olurlar, suda yaxşı həll olmurlar və insan orqanizmi üçün zərərlidirlər. Təbii qazın iyi olmadığı üçün onun təhlükəliliyini nəzərə alaraq ora iyili maddələr əlavə edirlər və məişətdə istifadə etdiyimiz təbii qaz mavi alovla yanır və əgər sızma olarsa spesifik qoxu əmələ gəlir. Demək, təbii qazın tərkib hissəsinin gördüyünüz kimi 80-97% metan, 0,5-4% etan, 0,2-1,5% propan, 0,1-1% butan və çox az miqdarda 1% pentan
qazından və bundan əlavə dediyimiz kimi yatağın yerindən asılı olaraq burada digər qazlar da qarşığı ola bilər. Təbii qazın istehsalatına başlayanda, təbii qazı istifadə edəndə onun 90% demək olar ki, yanacaq kimi istifadə olunur. Qazanxanalarda, su elektrik stansiyalarında, digər sənaye müəssisələrində bundan yana və gündəlik həyatımızda məişətdə yanacaq kimi təbii qazdan istifadə edirik. Amma 10%-ni isə xam mal kimi, yəni ona karbidrogenlərin alınmasında, asetilenin alınmasında, sonra digər etin sırası karbidrogenlərin alınmasında istifadə olunur. Yəni ondan artıq bir çox karbidrogenlərin alınmasında xam mal kimi istifadə olunur. İndi isə keçək, demək karbidrogenlərin təbii mənbələrindən ikincisi neftlə birlikdə çıxan qazlar. Neft yataqlarda yerləşən zaman uşaqlar yüksək təzyiqdən onun tərkibində müəyyən qazlar həll olmuş olur və o üzə çıxdıqca, yəni neft çıxanda təzyiq azaldığından həmin qazlar neftdən ayrılır. Həmin qazlar neftlə birlikdə çıxan qazlar adlanır və onlar bölünür qaz benzinə, sonra propan butan qarışığına və quru qaza. Bu qazlar əvvəllər neft, yəni çıxarılan zamanı quyular qazılanda, buruqlar qazılanda, bildiyiniz kimi dünyada ilk buruq Azərbaycanda Bibi Heybətdə 1848-ci ildə qazılmışdır və bizim Azərbaycan kinolarına baxanda neftə həsr olunmuş kinolarımız çoxdur. Orada buruqlardan görürdünüz və bu barədə əsərlər də var, hətta hekayələr də var ibtidai siniflərdə neftlə birlikdə çıxan qazlar. Bir çox fəhlələrin boğulmasına səbəb olurdu. Və həmin qazları o vaxtı sadəcə məşəl kimi yandırırdılar. Amma müasir dövrdə həmin qazlardan çox keyfiyyətlə və çox lazımlı istifadə olunur. Və bu qazlar neftlə birlikdə çıxan qazlardan qaz benzin tərkibində az uçucu olan karbidrogenlər var ki, burada metandır, etandır, propandır. Bunlardan istifadə edirlər mühərrikin işə salınmasında, yəni benzinin yanmasını yaxşılaşdırmaq üçün istifadə olunur. Sonra butan propan qarışığı məişətdə və avtomobillərdə yanacaq kimi istifadə olunur. Quru qaz isə təbii qaza oxşuyur. Demək, ondan etilen, asetilen maddələrin alınmasında və yanacaq kimi istifadə olunur. Burada isə naftalan neftini görürsünüz uşaqlar. Marko ilk dəfə naftalan neftini dəri xəstəliklərinin möcüzəvi məlhəmi adlandırmışdır. Demək, naftalanda Azərbaycanın bir çox ərazilərində neft quyularına, neft yataqlarına rast gəlmək olur və hər ərazinin, hər yatağın özünün spesifik xüsusiyyətləri var. Məsələn, naftalan neftinin dediyimiz kimi dəri xəstəliklərinin sağaldılmasında, bir çox xəstəliklərin sağaldılmasında sehirli məlhəm demək həqiqətən də doğru olardı. İndi isə keçək karbidrogenlərin təbii mənbələrindən olan əsasən daha maraqlısı və daha çox əhəmiyyət kəsb edəni neftə. Neft qonur, qara rəngli uşaqlar, mən sizə burada bir balaca kolbada gətirmişəm, yastı dip kolbada görürsünüz. Bax, bu neftdir. Diqqətlə baxsanız, onun rəngi qara qonur rənglidir və özül sanki yağa bənzəyən qatı təhərdir, fikir verirsiniz. Sudan yüngüldür və spesifik qoxusu var. Və bildiyimiz kimi neft yataqları da, yəni tapılma yerindən asılı olaraq yüngül və ağır neftlərə bölünürlər. Yerdən çıxan nefti emala göndərməmişdən əvvəl onu qarışıqlardan təmizləyirlər. Çünki yerin dərin qatlarından, neft yataqlarından çıxan neft müəyyən mineral duzlarla, qarışıqlarla, müəyyən qaz, neftdə dediyimiz kimi birlikdə çıxan qazlarla zəngin olur, qumla, torpaqla zəngin olur. Ona görə onu iri qarışıqlardan təmizləyirlər və sonra bu qarışıqlardan təmizlənmiş neft emala göndərilir uşaqlar. Buna deyirlər neftin ilkin emalı. Burada kimyəvi proses getmir. Yadımızda saxlayır uşaqlar, burada kimyəvi proses getmir. Burada yalnız fiziki proseslər gedir. Birinci növbədə bunu yadda saxlayın ki, neft qarışıqdır. Neftin kimyəvi formulu yoxdur. Neftin xüsusi qaynama temperaturu yoxdur. Çünki qarışıqlardan ibarətdir və biz də bilirik ki, qarışıqlar sabit fiziki xassələrə malik deyil, dəyişkən olur. Ona görə də neftin formulu da yoxdur, amma neftin tərkibindəki maddələr özləri müəyyən, bir-birlərinə çox yaxın fiziki və kimyəvi xassələr göstərdiyinə görə onlar tam bəsit maddələr şəklində ayrıla bilmir. Onlar da müəyyən, yaxın olanlar, bir, demək olar ki, 5-6-sı 1, 5-6-sı 1, bax belə, yaxın olanlar bir fraksiyada ayrılır. Və neftin
emalının ilkin emalı. Demək olar ki, fiziki prosesə əsaslanır. Nif qarışıqdır, homogen qarışıqdır. Təbiətdə rast gəlinən homogen qarışıqdır, yəni eyni cinsli qarışıqdır. Və maye halda olduğuna görə bir-birində həll olan mayeləri siz bilirdiniz ki, 7-ci sinif kursundan necə ayırmaq olar uşaqlar? Fraksiyalı distillər üsuluyla. Və biz də neftin tərkibindəki olan maddələri bir ayırmaq üçün fraksiyalı distillər üsulundan istifadə edəcəyik. Və buna demək rektifikasiya deyilir. Rektifikasiya, yəni fraksiyalı distillərin başqa adıdır. Bu qarışıqların komponentlərə ayrılması üsuludur. İndi isə gəlin bu prosesi yaxından izah edin mən sizə. Görün burada nə baş verir. Vaxt bu, görürsünüz, rektifikasiya kolonudur və bu Azərbaycanda neft emalı zavodundan çəkilmiş bir şəkildir. Neftin emalı zamanı, ilkin emalı zamanı, gördüyünüz bax, bu qurğuda xam neft, yəni yerdən çıxan neft də xam neft deyilir, qarışıqlardan təmizlənmiş neft, o emala göndərilir. Bunun üçün içərisi qızdırıcı peçlə təmin olunmuş spiralvari boru, bax görürsünüz, peçin üzərindən keçir və xam neft buradan buraxılır. Bu gördüyünüz həmin bu fraksiyalı distillə kolonudur. Həmin bu kolonda nimçələr, boşqablar da deyə bilərik uşaqlar buna və üfüqi şəkildə yerləşdirilmiş çoxlu dəlikləri olan nimçələrdən ibarətdir. Bu nimçələrdən ən üstdə olanlar ən aşağı temperaturda qaynayan fraksiyalar, ən aşağıda olan isə daha yüksək temperaturda buxarlanan, yəni qaynayan fraksiyalar toplanır. Demək, burada iş prinsipi necədir? Burada bir-birində həll olmuş qaz, maye və bərk halında olan karbidrogenlər qaynama temperaturunun müxtəlifliyinə əsaslanaraq, hərə öz temperaturunda buxarlanaraq, kondensasiya edərək demək, neftdən ayrılırlar. İlk fraksiya karbidrogenlərin ilk nümayəndələri, yəni karbonun kütlə payının az olan karbidrogenləri buxarlanmağa başlayır. Yəni uçucu olan karbidrogenlər ilk növbədə, birinci növbədə, fraksiyanın birinci növbəsində uçucu olan karbidrogenlər və çox aşağı temperaturda demək olar gəlir, bax burada ayrılır. İndi biz bunu bir-bir baxaq görək, hansı proseslər gedir. Uşaqlar, birinci fraksiyanın adı, yəni birinci ayrılan qarışıqların adı rektifikasiya qazı və yaxud da qaynama temperaturu 40 C dərəcədə olan maddələrin tərkibində burada butan və metan arası, yəni metandan butana qədər, 1-dən 4-ə qədər olan karbidrogenlər ayrılmağa başlayır. Çünki onların qaynama temperaturu 40 C dərəcədə, onlar qaz halında olduğuna görə aşağı qaynama temperaturuna malikdirlər və 40 C dərəcədə onlar buxarlanır və buna qaz fraksiyası deyilir. Sonra ikinci prosesdə benzin fraksiyası deyiləndir ki, burada qaynama temperaturu 40-200 arasında olan karbidrogenlər, yəni 4-cü nümayədə sonra pentandan 11-ci karbona olan qədər, yəni 5-11 arasında olan karbidrogenlər buxarlanmağa başlayır. Və bu, demək, fraksiyanın adı adlanır benzin fraksiyası, yəni benzin adlanır. Və bu fraksiyanın təkrar distillə etdikdə bir də yüngül neft məhsulları alınır və bu vaxtı, demək, 40-70 C dərəcə petrol efri deyilir, bax bu maddə. Sonra 70-120 dərəcədə aviasiya və avtomobil benzini ayrılır və bu avtomobil benzininə daha, yəni petrol efirindən də məsələn təyyarələrdə yanacaq kimi istifadə olunur və çox keyfiyyətli benzin hesab olunur bunlar. Bunların detonasiya qabiliyyəti demək olar ki, yüksək olur. Sonra keçək digər fraksiyalara. Leqorin fraksiyası qaynama temperaturu 150-250 selis dərəcədə buxarlanan karbidrogenlər. Burada da karbidrogenlər demək, oktandan başlayır və 14-cü karbona qədər, yəni 8-dən 14-cü karbidrogenlər, bu arada olan karbidrogenlər demək, buxarlanır və bu fraksiyadan alınan mayelər, yəni benzin deyək də, yəni bu fraksiyada alınan benzin, traktorlar, sonra teplovozlar və burada görürsünüz şəkillərini, onların yanacağı kimi istifadə olunur. Yəni bu mayenin adı liqorin adlanır. Liqorindən bax bu teplovozun, traktorların, iri maşınların yanacağı kimi istifadə olunur.
Kerosin isə uşaqlar, kerosin fraksiyası isə artıq yuxarı temperaturda. Fikir verirsiniz uşaqlar, getdikcə temperatur artır. Niyə? Çünki karbohidrogenlərdə karbonun kütlə payı artdıqca və bildiyiniz kimi karbonun sayı artdıqca onların ərimə qaynama temperaturu yüksəlir. Bunu artıq onların fiziki kimyəvi xassələrini keçəndə bilirdiniz. Və bu artdıqca, demək, karbonun molekul kütləsi artdıqca və başlayır qaynama temperaturu da artmağa, daha ağır fraksiyalar ayrılmağa başlayır. Kerosin isə 12-ci və 18-ci karbon arasında yerləşən karbohidrogenlərin ayrılmasıdır. Bu fraksiyada reaktiv təyyarələr və raketlərin yanacağı kimi istifadə olunur uşaqlar. Və sonra uşaqlar, demək, qazoil. Qazoil isə daha ağır fraksiyadır və burada karbonun kütlə payı çoxalır, yəni karbon atomlarının sayı çoxalır və qaynama temperaturu 270 və 350, buna dizel yanacağı deyilir və dizel yanacaq kimi istifadə olunur. Və beləliklə, artıq qazoil da ayrılandan sonra neftin fraksiyaları dayanır və yerdə özül, qatı, gördüyünüz kimi qara, tünd, qonur rəngli, qatı məhlul mazot qalır. Mazot, maye və bərk halda olan karbohidrogenlərin qarışığından ibarətdir. Mazotun özünü də aşağı təzyiqdə fraksiya edirlər, yəni başlayırlar onun özünü də təzyiqdən buxarlandırmağa. Bu vaxtı ondan vazelin və parafin alınır. Vazelinin tərkibində də yenə maye və bərk karbohidrogenlərin qarışığı var. Parafində isə yalnız bərk karbohidrogenlərin qarışığından ibarətdir və parafindən bildiyiniz kimi şamların, karandaşların istehsalında istifadə olunur. Sonra kibrit istehsalında kibritin taxta hissəsinə parafin hopdurulur ki, yaxşı yansın. Bax, bu məqsədlərlə, demək, bax, mazotun da fraksiyalarından istifadə olunur. Vazelindən isə kosmetoloji vasitələri kimi kosmetika sahələrində istifadə olunur uşaqlar. Bir şey nəzərinizə çatdırın ki, uşaqlar, neftin ilkin emalında, yəni fiziki proses gedən zaman sadəcə burada buxarlanma gedirdi, yəni distillə olunurdu. Buxarlanma temperaturuna görə müxtəlif temperaturlarda fraksiyalar ayrılırdı. Heç bir tərkibin dəyişməsi baş vermirdi. Amma burada benzinin çıxımı çox az olur, 20% olur. Bu isə iqtisadi cəhətdən əlverişli deyil, yəni tonlarla neft fraksiya uğradılır, cəmi 20% benzin alınır. Biz bildiyimiz kimi, iri molekulu karbohidrogenlər parçalanıb, kiçik molekulu karbohidrogenlər əmələ gətirirsə və benzini də əsasən kiçik molekulu karbohidrogen, yəni karbonun sayı az olan karbohidrogenlər təşkil etdiyinə görə, neftin ağır fraksiyaları, məsələn, kerosini, qazoili, mazotu təzidən emala göndərmək olar. Və bu vaxtı neft məhsullarının təkrar emalı başlayır. Amma burada ilkin emalından fərqli olaraq kimyəvi proseslər baş verir. İndi gəlin əvvəlcə baxaq görək bu neçə mərhələdən ibarət olur, sonra bir-bir onların izahatını verək. Demək, neft məhsullarının ikinci emalı termiki kreking, katalitik kreking, reforming. Bax, bu proseslər baş verir. Uşaqlar, artıq biz alkanların xassələrini keçəndə ete sırası, asetilin sırası, DN sırası, karbohidrogenləri keçəndə krekingin terminini işlətmişdik və biz bilirsiniz, bu tərifini də demişdik ki, kreking iri molekulu karbohidrogenlərin parçalanaraq temperatur və ya katalizatorun iştirakına kiçik molekulu karbohidrogenlərə parçalanmasıdır və biri doymuş olur, biri doymamış olur. Və bunu artıq bilir. Demək, kreking nə deməkdir uşaqlar? Parçalanma deməkdir və ağır neft məhsullarının, dediyimiz kimi, mazotun, kerosinin, ligarinin tərkibində olan iri molekullu karbohidrogenlər parçalanıb kiçik molekullu karbohidrogenlər alınacaq. Və burada görürsünüz, termiki krekingin digər krekinglərdən fərqi odur ki, burada temperatur 470-550 Selsi dərəcədə 2-7 megapaskal təzyiq altında aparılır və bu vaxtı heksadekan görürsünüz oktan və oktinə. O da öz növbəsində oktan da butan butenə, butan da öz növbəsində etan və etinə çevirir və beləliklə bu vaxtı yüksək oktan ədədi olan, çünki eten sırası karbohidrogenləri, yəni alkenlərin oktan ədədi alkanlara nisbətən daha yüksəkdir. Detonasiya qabiliyyəti daha yüksəkdir. Bu vaxtı daha keyfiyyətli benzin alınır. Amma bir dənə eybi var ki, uşaqlar, onları saxladıqda oksidləşirlər. Və bu zaman, yəni maşının motoru
demək ərf hissələri tutur və bu isə motorun hissələrinin dağılmasına səbəb olur. Ona görə də ona antioksidləşdiricilər əlavə edirlər və yaxud da inkişaf etmiş dövlətlərdə platin karbüratorlardan istifadə olunur. Prolizi isə uşaqlar, krekingin bir növüdür. Prolizdə demək temperatur daha yüksək olur bu vaxtı. Yəni krekingdə 450-550 olurdusa, prolizdə artıq 700-1800 dərəcədə hava daxil olmadan üzvü maddələr parçalanır. İndi isə keçək katalitik krekingə. Katalitik krekingdə uşaqlar, katalizatorun iştirakı, məsələn, platinin katalizatorun iştirakından istifadə olunur və burada temperatur biraz aşağı düşür, nisbətən az olur, məsələn, 500 dərəcə görürsünüz və parçalanma baş verir. Bu vaxtı katalitik krekingin əsas məhsulları nələr alınır? Bunlar buradakı cədvəldə indi mən sizə göstərəcəm və hansı üstünlükləri var deyək. Demək, birinci üstünlükləri odur ki, aşağı temperaturda aparılır. İkinci üstünlüyü odur ki, sürətlə gedir. Üçüncü üstünlüyü odur ki, yüksək oktan ədədi və detonasiya qabiliyyəti olan benzin alınır. Və bu nöqteyi nəzərdən katalitik krekinq digər prolizdən və termiki krekinqdən daha həm sərfəlidir və üstə gəl buradakı alınan karbidrogenlərdə detonasiya qabiliyyəti və oktan ədədi yüksəkdir və davamlı benzin alınır. Yəni, daha keyfiyyətli benzin alınır. Görürsünüz, krekinq qazı, yəni katalitik krekinqin məhsulları bunlardır. Krekinq qazı 80% 3-5 arasında karbidrogenlərdir. Demək, onların izoquruluşu 40%-dir. Bu izoquruluşlu karbidrogenlər uşaqlar, onlar demək olar ki, eten sırazı karbidrogenlərdən də hətta yüksək keyfiyyətə malikdir, yəni oktan ədədinə görə. Çünki o benzinlər daha çox oktan detonasiya qabiliyyətinə davamlıdırlar. Demək, izoalkenlər, bax görürsünüz, fikir verir ki, krekinq benzininin əsas tərkib hissəsi izoalkenlər, sonra izoalkanlar 55%, aromatik karbidrogenlər, demək, ən yüksək oktan ədədinə malik olan və detonasiya qabiliyyətinə malik olan karbidrogenlər aromatik karbidrogenlərdir. Və buradan açıq aydın görmək olur ki, həqiqətən də dizel yanacağı sonra geniş fraksiya, görürsünüz tərkibində aromatik karbidrogenlər, kondensləşmiş karbidrogenlər. Yəni, bu benzinin tərkibini demək olar ki, çox yüksək keyfiyyətə malik olan benzin əldə etmək olur. Katalitik krekingin bir üstünlüyü də ondan ibarətdir uşaqlar. Demək, burada həm parçalanma ilə yanaşı, burada həm də izomerləşmə reaksiyaları gedir. Və burada görürsünüz, pentan demək, izomerləşib metil butana çevrilir. Çünki izomer şaxələ quruluşlu alkanların oktan ədədi və detonasiya qabiliyyəti şaxəsiz quruluşlulara nisbətən və alkenlərə nisbətən daha yüksəkdir. İndi mən birazdan izah edəcəm ki, oktan ədədi və detonasiya qabiliyyəti nədir uşaqlar? Və burada hər birində görürsünüz, kimyəvi proses gedir. Demək, neftin birinci emalı fiziki, ikinci emalı isə kimyəvi proseslərdir. Reformik prosesi zamanı aromatik karbidrogenlərin əmələ gəlməsi ilə izah olunur uşaqlar. Demək, burada əsas məsələ nədir? Alkanlar dehidrotsikilləşir, yəni aromatik karbidrogenə çevrilir. Məqsəd nədir? Aromatikləşdirmədə məqsəd odur ki, benzinin oktan ədədini yüksəltmək, detonasiya qabiliyyətini artırmaq. Çünki benzinin tərkibində aromatik karbidrogenlər nə qədər çox olarsa, onun detonasiya qabiliyyəti bir o qədər yüksək olar. Sikloalkanların dehidrogenləşməsi, görürsünüz burada, tolluqlu əmələ gəlir. Bir də aromatik karbidrogenlərin dealkilləşməsi və burada etil benzol dealkilləşərək benzola çevrilir. Və beləliklə uşaqlar, yəni neftin ikinci emalında həm benzinin çıxımı artır, demək faizi artır, həm də çox keyfiyyətli benzin və çox keyfiyyətli yanacaq əldə etmək mümkün olur. Neftin bu cür emalının və yüksək keyfiyyətli benzinin alınmasında Azərbaycan alimlərinin xidməti əvəzsizdir. Burada dünyaca məşhur bizim Yusif Məmmədəliyevi görürsünüz və neft sahəsi üzrə çox böyük işlər görmüşdür. İzzət Orucova, Musa Nağıyev, sonra Quliyev və s. Azərbaycan alimlərinin neft sənayesində, neft istehsalında, benzinin alınmasında çox böyük, yüksək oktan ədədi, yüksək detonasiya qabiliyyəti benzinin istehsalı edilməsində çox böyük xidmətləri olmuşdur uşaqlar. İndi isə gəlin
biz demek oktan ədədinin nə olduğunu izah edək. Görək detonasiya qabiliyyəti və oktan ədədi neft məhsullarının keyfiyyəti nə deməkdir? Yəni benzinin keyfiyyəti nə ilə bilinir? Yəqin ki eşitmisiniz avtomobil benzin doldurma məntəqələrinə gedəndə atalarımız, valideynlərimiz yaxınlaşanda 95%-li premium və digər benzin tələb edirlər. Nəyə görə uşaqlar hamı istəyir ki, maşının benzin çənlərinə 95%-li benzin vurulsun? İndi bunu izah edək. Demək uşaqlar, oktan ədədi nədir? Normal quruluşlu alkanların detonasiya qabiliyyəti çox az olur. Əvvəlcə bunu başa düşmək üçün biz mühərrikin işləmə prinsipini yada salaq. Yəqin ki, fizika kursundan bilirsiniz ki, mühərrik necə işləyir. Demək, mühərrikin silindirlərində hava vasitəsi ilə benzinlə hava soğurulur və maşın işə salınanda elektrik qığılcımı nəticəsində benzin yanmağa başlayır. Və bu zaman benzin yanacaq yananda qazlar genişlənir və porşeni sıxır. Əgər nə qədər yüksək sıxılma, həcmin azalması nə qədər çox olarsa, motorun gücü bir o qədər çox olar. Və bu da hər benzində eyni cür olmur. Yəni, benzinin tərkibinə daxil olan maddələrin quruluşundan və xassələrindən asılı olaraq porjenin sıxılması müxtəlif cür olur. Əgər porjen sıxılmırsa və bu vaxtı, vaxtından əvvəl benzin orada alışıb yanırsa, partlayış səsi əmələ gəlirsə və taqqıltı ilə motorun hissələri sıradan çıxırsa, o da demək, maşının gücünü, motorunun gücünü demək, azaldır. Bax, bu benzinin partlayışla vaxtından əvvəl alışıb yanmasına detonasiya deyilir. Yəni, detonasiya sözünün mənası partlayış deməkdir. İndi detonasiya davamlıq nədən asılıdır uşaqlar? Oktan ədədindən. Oktan ədədi nədir? Normal quruluşlu karbidrogenlərin detonasiya qabiliyyəti, yəni mühərrikdə vaxtından əvvəl alışıb yanma qabiliyyəti izo quruluşlu alkanlardan çox-çox azdır. Yeddi karbonu olan bu maddənin adı heptendin normal quruluşu, yəni N-heptin. Və bir də var, oktan, izo-oktan. İzo-oktan isə 2-2-4 trimetil pentan deməkdir. İndi oktan ədədinin izahatında, demək gördüyünüz kimi, normal quruluşlu N-heptan və bir də şaxəli quruluşa malik olan oktan, yəni izo-oktan, bu da 2-2-4 trimetil pentandır. Bunun detonasiya qabiliyyəti 100% olur. Yəni izo-oktanın detonasiya qabiliyyəti 100% olur. N-heptanın isə detonasiya qabiliyyəti 0-a bərabər olur. Yəni o çox keyfiyyət, yəni dözümlüyü, detonasiya dözümlüyü çox aşağıdır olduğu, yəni 0-dır. Burada isə artıq 100%-dir. Və benzinin keyfiyyətini benzinin tərkibinə daxil olan oktanın faizi ilə xarakteriz, izo-oktanın faizi ilə xarakteriz edirlər. Əgər benzinin tərkibində 95% izo-oktan, 5% N-heptan varsa, 95%-li benzin deməkdir. Yəni onun oktan ədədi yüksəkdir. Və beləliklə oktan ədədi və detonasiya qabiliyyətinin nə olduğunu uşaqlar, ümid varam ki, başa düşdünüz. Yəni ki, izo quruluşlu alkanların, aromatik alkanların neftin tərkibində faizi çox olanda bunların detonasiya qabiliyyəti yüksək olur. Və indi isə keçək uşaqlar neft məhsullarının emalı zamanı ətraf mühitin çirklənməsinə. Neft məhsullarının emalı zamanı bilirsiniz ki, neft sudan yüngüldür və bir damcı neft suyun üzərinə düşəndə təcrübə aparıb baxsaq, görərik ki, suyun üzərində pərdə əmələ gətirir. Və neft məhsulları dənizlərə, okeanlara düşərsə, dökülərsə, bu vaxtı böyük neft ləkələri əmələ gəlir və 2010-cu ildə Meksika körfəzində 8 milyon ton neftin okeana, yəni həmin o körfəzə tökülməsi nəticəsində çox böyük ətraf mühitə ziyan dəymişdir. Bunun da səbəbi, dediyimiz kimi, neftin suyun üzərində pərdə əmələ gətirməsidir və bu zamanı qaz mübadiləsi azalır, demək olar ki, yoxa çıxır və suda yaşayan canlıların həyatı üçün təhlükə yaranır. Bundan əlavə, ətraf mühit çirklənir,
neft məhsulları ilə bataqlıqlar göl məçələrə çevrilir və su hövzələrində yaşayan canlı orqanizmlərinin nəslinin kəsilməsinə, tükənməsinə gətirib çıxarır. Beləliklə, uşaqlar karbidrogenlərin təbii mənbələri, onların istehsalı, emalı və onların tətbiq sahələri haqqında sizə məlumat verdik. Sağ olun uşaqlar, salamat qalın. Hello, dear 10th graders. Welcome to our lesson. In our previous lesson, we spoke about national games, and the topic of our today's lesson is Olympic Games. So let's get started. I would like to draw your attention to this slide. You can see images of different countries that hosted Olympic Games. Sydney Olympic Games, London Olympic Games, then Tokyo Olympic Games, and Beijing Olympic Games, and in the center, I display the picture of our motherland, Baku Olympic Games. Our country attaches great importance to sport. Dear students, you can see the symbol of Olympic Games and the Olympic fire. And this is the flag of Olympic Games. It has five rings that represent five continents. Being representatives of independent state, Azerbaijani sportsmen performed at the Olympic Games since 1996. And Azerbaijan has always attached great importance to the development of sport field in Azerbaijan. And our sportsmen achieve great success and they achieve great results. They win medals, gold, silver and bronze medals, and they bring those medals to our country. Dear students, now I would like to tell you about the history of Olympic Games. Olympic Games have a very long history. The first Olympic Games started in 776 BC. They included different kinds of sport like running, wrestling, boxing and others. And they took place every 4 years for nearly 12 centuries at Olympia. All cities in Greece sent their best athletes to Olympia to compete in the Games. During the Olympic Games, all the wars were stopped, and the Olympic Games became the symbol of friendship and peace. But in 336 AD, the Olympic Games were abolished, and they were not renewed until many centuries later. Pierre Coubertin, a young French nobleman, had an idea to bring the Olympic Games back to life. Together with his supporters, he organized the first modern Games in 1896. All the Games were held in Greece to symbolize the continuation of centuries-old traditions. And now I would like to tell you about our motherland. Ladies and gentlemen, dear guests, welcome to Azerbaijan. Welcome to the inaugural European Games. Baku was awarded the right to host the first European Games at the 41st European Olympic Committee General Assembly in Rome on 8 December 2012. The organizing committee responsible for the inaugural European Games in Baku was established by decree of the President of the Republic of Azerbaijan. The committee is chaired by the First Lady of Azerbaijan, the First Vice President Mehriban Aliyeva, member of the Executive Committee of the National Olympic Committee of the Republic of Azerbaijan, and the UNESCO Goodwill Ambassador. The 2015 European Games, also known as Baku 2015 or Baku 2015 European Games, were the inaugural edition of the European Games, an international multi-sport event for athletes representing the National Olympic Committees of the European Olympic Committees. It took place in Baku, Azerbaijan, from 12th to 28th June 2015, and they featured almost 6,000 athletes from 50 countries competing in 20 sports. Dear students, now I have prepared one listening comprehension task for you. I'm going to read the questions at first as usual. Let's get acquainted with the questions, and
Then I'll give you two chances to listen to this task, and on finishing, we'll complete the task together with you. Well, the first question, as usual, what is the passage mainly about? A, requirement to create the Olympic flame. B, flame as a symbol of Olympic Games. C, the first modern Olympic Games. D, the origin of Olympic Games. And E, ancient religious festivals. Question 2, which is not mentioned according to the passage. A, ancient Olympic Games started in 776 BC. B, ancient Olympic Games were held in Olympia. C, ancient Olympic Games were religious festivals. D, ancient Olympic Games lasted for less than a week. And E, ancient Olympic Games were held in honor of Zeus. Question 3. Choose the wrong answer according to the passage. Which sports were included into ancient Olympic Games? A, swimming. B, wrestling. C, jumping. D, running. E, boxing. Question 4. Choose the correct statement according to the passage. A, the flame is carried a few days before the Olympic. B, Athens Summer Olympic Games took place in 1896. C, sunlight must be used to create the Olympic flame. D, runner carries the flame and a mirror together. And E, the first Olympic Games were held in Berlin. Question 5, write the ways of carrying Olympic flame according to the passage. And the last question, question 6, which word in the passage is closest in meaning to the word? A long piece of wood that people carry to give light. So, dear friends, let's listen. The ancient Olympic Games were religious festivals in honor of Zeus. The games were held in Olympia and lasted for 5 days. About 400,000 spectators were watching the games, including running, jumping, boxing, wrestling at the stadium each day. The first modern Olympics were held in Athens, Greece, in 1896. However, Berlin Summer Olympic Games in 1936 were different. It started with the first modern Olympic flame. It must be created using only sunlight and a mirror. A runner begins carrying the torch in the Olympic Stadium a few months before the Olympic Games. Traditionally, the torch is carried on foot. However, when the torch must go overseas, it is sent by a private plane. The torch was also carried underwater for the Sydney Summer Games in 2000. In the end, the flame is used to light a big pot and it burns throughout the games. Now let's listen one more time. The ancient Olympic Games were religious festivals in honor of Zeus. The games were held in Olympia and lasted for 5 days. About 400,000 spectators were watching the games, including running, jumping, boxing, wrestling at the stadium each day. The first modern Olympics were held in Athens, Greece, in 1896. However, Berlin Summer Olympic Games in 1936 were different. It started with the first modern Olympic flame. It must be created using only sunlight and a mirror. A runner begins carrying the torch in the Olympic Stadium a few months before the Olympic Games. Traditionally, the torch is carried on foot. However, when the torch must go overseas, it is sent by a private plane. The torch was also carried underwater for the Sydney Summer Games in 2000. In the end, the flame is used to light a big pot and it burns throughout the games. Well, let's check. So what is the passage mainly about? We know that the passage is about flame as a symbol of Olympic Games. We are choosing B. The second question, which is not mentioned according to the passage. Here the correct answer will be A. Ancient Olympic Games started in 1776. In my story, I told about this, but in our listening comprehension task, that wasn't mentioned. Then, question 3. Choose the wrong answer according to the passage. Which sports were included into ancient Olympic Games? We know that wrestling, jumping, running, boxing, they were included. Only swimming wasn't included. Then, question 4. Choose the correct statement according to the passage.
A, we know the flame is carried a few days before the Olympics. It's true because runner carries the flame in the stadium, in the Olympic stadium, many weeks before the games start. Athens Summer Olympic Games took place in 1896. It's wrong. The first modern Olympic Games were held in 1896. A runner carries the flame and a mirror together. It's wrong. The first modern Olympic Games were held in Berlin. It is a mistake because in Berlin, Olympic Games were held in 1936. The correct answer is sunlight must be used to create the Olympic flame. Then, question 5. Write the ways of carrying Olympic flame according to the passage. We know that the correct answer on foot, by private plane, and underwater. If you remember Sydney Olympic Games, the Olympic torch was carried underwater. And if the Olympic torch must travel overseas, it is sent by private plane. And question 6, which word in the passage is closest in the meaning to the word? A long piece of wood that people carry to give light. The answer is torch. My dear 10th graders, that was our last lesson. This year we are finishing our lesson and I hope that you have enjoyed my lessons. My lessons were productive for you. You gained new knowledge, new experiences. And you are going to have summer holidays. But in order to spend your summer reasonably, I strongly recommend you to read books. Because books are our friends, our best friends. They are informative. They give us knowledge. They help us to enrich our knowledge and to broaden our scopes. And I have prepared a list of literature for you to read during your summer holidays. If you remember, in one of lessons we learned about the literary world of Azerbaijan as well as literary world and about world famous writers. The first book that I would like you to read, Jane Eyre by Charlotte Brontë. The Adventures of Huckleberry Finn by Mark Twain. The Murder of Roger Ackroyd by Agatha Christie. As you know, Agatha Christie is the queen of crime. Then Miss Marple, if you like reading detective stories. Oliver Twist by Charles Dickens. You know that Charles Dickens is a well-known writer and he's well-known story writer. Charles Dickens gave realistic pictures of life in London. So, Oliver Twist by Charles Dickens. The Old Man and the Sea by Ernest Hemingway. Hamlet by William Shakespeare. The greatest poet, the greatest playwright, William Shakespeare. Hamlet. Macbeth, again by William Shakespeare. Pride and Prejudice by Jane Austen. The Sun Also Rises by Ernest Hemingway. Dear students, this list has been prepared by me. Of course, you can add many other books to your list, or that depends on your choice, that depends on your just taste. Some students prefer reading detective stories, while others prefer reading novels or romances. So, my dear students, I wish you best of luck. I wish you best summer holidays. Be healthy, be happy, live under blue sky, and may your life be lit with the sunshine. Thank you for watching me. Goodbye, my dear 10th graders. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü dersimiz tədris ilinin sonuncu dərsidir və bu dərs bizim üçün ümumiləşdirici xarakter daşıyır
və dərs sayəsində siz əsasən sonuncu bölmə ilə bağlı olan ümumiləşdirici bilikləri tətbiq edəcəksiniz. Gəlin görək, bununla bağlı olan tapşırıqlarımız nələrdən ibarətdir. Ümumiləşdirici tapşırıqlarda birinci tapşırığımızda qeyd olunur. Verilmiş terminlər arasında və onlara uyğun verilmiş ifadələr arasında əlaqələri müəyyən etməliyik. Bununla bağlı olaraq biz həmin terminlərlə oxşar anlayışlar arasında əlaqələri müəyyənləşdirəcəyik. Elmi texniki tərəqqi, biotexnologiya, elmi texniki inqilab, beynəlxalq coğrafi əmək bölgüsü və texnopolis terminləri burada qeyd olunmuşdur. Həmin terminlərə uyğun olan ifadələr öndə açıq şəkildə qeyd olunub. Biz onların uyğunluğunu sizinlə bərabər müəyyən edəcəyik. Ölkələrin istehsal və xidmət sahələri üzrə ixtisaslaşması təbii ki, beynəlxalq coğrafi əmək bölgüsünü özündə əks etdirir və biz bunu burada qeyd edə bilərik. A təbii ki, bura uyğun gəlir. B variantında qeyd olunub, elmi kəşflərin istehsala tətbiqi nəticəsində bütün sahələrdə əsaslı dəyişikliklərin baş verməsi. Bu isə bizə elmi texniki inqilabı ifadə edir. Bununla bağlı biz təbii ki, əvvəlki mövzularda söhbət açmışdıq. Elmi texniki inqilaba B uyğun gəlir. İri elm tutumlu istehsal mərkəzlərinin cəmləşdiyi ərazi, yəni elm tutumlu və texnika-texnologiyanın mövcud olduğu ərazilər təbii ki, burada nəzərdə tutulur. Bu isə texnopolis adlanır. Təbii ki, C-ni bura qeyd edəcəyik. İctimai istehsalın tərəqqi yolu ilə tədricən inkişaf etməsi artıq burada tərəqqi sözü bizə imkan verir ki, artıq o sözü müəyyən edək. Elmi texniki tərəqqi uyğun gəlir. Bura biz D-ni qeyd edəcəyik. Eyni zamanda yerdə canlı orqanizmlərdən istifadə edərək yeni məhsulların istehsalı təbii ki, biotexnologiyanın tərkibinə daxildir. Yeni isə biotexnologiyaya aid edəcəyik. Bu bizim üçün həmin tapşırığın icrasında əsas istiqamətdir və əsas yoldur. Növbəti tapşırıqda isə bizdən tələb olunur, ölkələri cədvəldə verilən göstəricilərə uyğun olaraq təsərrüfatın sahəvi quruluşu üzrə qruplaşdırın. Yəni biz təsərrüfatın sahəvi quruluşunda aqrar, sənaye və post-sənaye quruluşların olduğunu bilirik. Əvvəlki dövrdə keçdiyimiz dərslərdə bununla bağlı söhbət açmışdır. Və burada gördüyümüz artıq sənaye, kənd təsərrüfatı və xidmət sferası və informasiyada ölkənin ümumi payının göstəricilərinə əsasən biz bunu müəyyən edə bilərik. Burada İtaliyaya diqqət edirik. İtaliya bildiyimiz kimi inkişaf etmiş ölkədir və onun təsərrüfatın ümumi strukturunda 20% sənaye, təxminən 20,8%, eyni zamanda kənd təsərrüfatının 2,3% və xidmət sferasına 76,9% düşür. Bu deməkdir ki, xidmət sferası daha çoxdur və bu artıq sənayenin inkişafından da daha yüksək səviyyədədir. Bu artıq sahəvi strukturda post sənaye quruluşuna aid olacaq. İkinci Belarus dövlətini biz burada görürük və burada müşahidə edirik ki, artıq sənaye burada digər sahələrdən daha çoxdur, 47% paya malikdir. Ona görə biz Belarusu sənaye ölkəsi olaraq adlandıra bilərik. Sənaye. ABŞ gördüyümüz kimi 17,1% sənaye, 1,3% kənd təsərrüfatı və 81,6% xidmət sferası və informasiyaya daxildir. Bu baxımdan biz daha çox paya malik olan sahəyə uyğun olaraq post sənaye strukturunu qeyd edəcəyik. Liberiyada artıq biz müşahidə edirik ki, kənd təsərrüfatı burada üstün paya malikdir. Ona görə Liberiya aqrar struktura malik olacaq. Çində artıq sənayenin payının çox olduğunu daha qabarıq şəkildə gördüyümüzə görə ora sənaye strukturunu qeyd edəcəyik. Həmçinin Əfqanistanda 54%, yəni digər göstəricilərdən daha yüksək səviyyə kənd təsərrüfatında müşahidə olunur. Ona görə aqrar ölkə olaraq səciyyələndiriləcək. Növbəti tapşırıqlarımızda isə etinin tərkib hissələri və onlara aid xüsusiyyətləri cədvələ qeyd etmək tələb olunur. Etinin tərkibində isə bildiyimiz kimi 4 komponent daxildir. Elm, texnika və texnologiya, istehsal və idarə etmə.
Bunların her biri hakkında tabii ki dersimizde geniş informasiyalar əks olunmuştur. Elm, sırf elmi texniki inqilabın əsas inkişaf etdiyi sahə hesab olunur ki, artıq elmdə inkişaf gedir ki, biz onu sənaye ve istehsala tətbiq edirik. Texnika ve texnologiyada tabii ki değişiklikler daha qabar nəzərə çarpır ve bunun sayesinde texnopolislerin, texnoparkların yaranmasını müşahidə edə bilərik. İstehsalda müxtəlif sahələr formalaşmışdır. Elektronlaşdırma, avtomatlaşdırma, modernləşmə, kosmikləşmə və s. kimi sahələri biz bura qeyd edə bilərik. İdarə etmədə isə avtomatlaşdırılmış idarə etmə sistemlərinin tətbiqini nəzərdə tuta bilərik ki, ona aid siz digər, özünüzün bildiyi digər ifadələri də qeyd edə bilərsiniz. Sənaye sahələri və onların yerləşdirilməsi zamanı nəzərə alınan amillərin uyğunluğunu müəyyən edin. Təbii ki, biz burada onlar arasındakı uyğunluqları da bilməliyik. Məsələn, selluloz kağız sənayesi əsasən enerji və su tələb edən təsərrüfat sahəsi hesab olunur. Ona görə selluloz kağıza biz B-ni qeyd edə bilərik. Toxuculuq əsasən xam mal və əmək ehtiyatlarına meyillidir. Ona görə ora C-ni qeyd edirik. Alüminium sənayesine isə əsasən ucuz enerji mənbərləri lazımdır. Yəni onun inkişafı üçün ona görə ona da A variantını qeyd edirik. Beləliklə də bu tapşırığı icra etmiş oluruq. Siz bütün dünyada mövcud olan təsərrüfat sahələrinin hansı istiqamətə meyill etməsi ilə bağlı təbii ki biliklərinizi möhkəmləndirməlisiniz. Bu sadəcə 3 nümunə əsasındadır. Təsərrüfatın digər sahələrində də bu əlaqələr mövcuddur. 6-cı tapşırıqda isə kontur xəritədə verilən rəqəmlərə əsasən kənd təsərrüfatının əsas sahəsi çəltik, şəkər çuğunduru, buğda, qardalı, şəkər qamışı, qəhvə, kakao və çay istehsalı olan ölkələrin müvafiq ardıcılığını qeyd etmək tələb olunur. Təbii ki, siz dünyanın kənd təsərrüfatı xəritəsindən, eyni zamanda dünyanın kənd təsərrüfatı ilə bağlı bilgilərdə bu biliklərə sahib olmuşsunuz. Məsələn, çəltiyin əsas inkişaf etdiyi region Şərqi və Cənub Şərqi Asiya regionu olduğuna görə biz bura 3-ü, yəni Çini qeyd edə bilərik. Həmçinin şəkər çuğundurunun əsasən mülayim enliklərdə becərdiyini nəzərə alaraq Rusiyanı bura qeyd edə bilərik. Burada buğdanın, qardalının, şəkər qamışının, yəni digərlərinin də təbii ki, bunların uyğunluğunu müəyyən etmək sizin üçün o qədər də çətin olmayacaq. Dərslikdən və mövzudan istifadə etməklə bununla bağlı olan tapşırığı siz icra edə bilərsiniz. Növbəti tapşırığımız isə dünyanın siyasi xəritəsində okeanları birləşdirən paralel istiqamətdə uzanan magistral yolları yerləşdiyi materiklərə uyğun olaraq qruplaşdırmaq tələb olunur. Trans-Amazon magistralı Recife və Lima şəhərlərini birləşdirir. Təbii ki, biz artıq burada Amazon sözündən bilirik ki, bu Cənubi Amerikaya aiddir. Lagos-Mombasa təbii ki, Afrikanın, xüsusilə Nigeriyanın Lagos şəhəri ilə Kenyanın Mombasa şəhərlərini birləşdirir. Bu Afrikaya aiddir. Həmçinin Sydney, Perth isə adından məlum olduğu kimi şəhərlərdən artıq bilmək olur. Avstraliyaya aiddir. Həm bunlar arasında paralel istiqamətində uzanan əsas nəqliyyat yolları hesab olunur ki, bu da dünyanın nəqliyyat şəbəkəsində mühüm rol oynayır. Həmçinin biz növbəti tapşırıqda bəşəriyyətin əsas ekoloji problemlərini müəyyənləşdirməliyik. Burada isə aydın görə bilərik ki, meşələrin sahələrinin kəskin azalması ekoloji problemlərə aiddir. Şirin su ehtiyatlarının artması və buzdaqların azalması bu təbii ki, ekoloji problem hesab olunmur. Çünki burada artmadan söhbət gedir. Biz bilirik ki, son dövrlərdə şirin su ehtiyatları azalıb. Ona görə iki aid olmayacaq. Atmosferdə ozon qatının deşilməsi və karbon qazının çoxalması təbii ki, bu qlobal ekoloji problemlərə aiddir. Məhsuldar torpaqların azalması, səhralaşma və qlobal istiləşmə bu da ekoloji problemlərə aiddir. Əhalinin təbii artımının çoxalması, ərzaq çatışmazlığı bu təbii ki qlobal problemdir. Amma həm demografik, həm də sosial yönümlü problem hesab olunur. Ekoloji problemlərə daxil deyildir. Tropik meşələrin çoxalması, turşulu yağışların artması, tropik meşələrin çoxalması yox, azalması müşahidə olunur. Ona görə bu da təbii ki aid olmayacaq. Və biz buradan doğru cavabların 1, 3 və 4 olduğunu müşahidə edə bilərik. O isə Y variantında öz əksini tapmışdır. Dəyərli şagirdlər, bununla biz ümumiləşdirici tapşırıqlarımızı yekunlaşdırırıq. Həmçinin sonuncu bölməyə uyğun olan tapşırıqları da yekunlaşdırırıq və eyni zamanda tədris ilini yekunlaşdırırıq. Və bununla bağlı olan mənim sizə yay tapşırığım olacaqdır və əsas bu istiqamətdə araşdırmaları icra etməklə növbəti tədris ilini daha səmərəli qura bilərsiniz. Və burada əsas sizin araşdırma istiqamətləriniz üzrə təxminən 2-3 səhifəlik yazıları siz qeyd etsəz, növbəti tədris ilində bu bilgilərlə digər bilgilər arasında assosiasiya yarada bilərsiniz. Və biz burada əsas hansı istiqamətləri müşahidə edirik? Coğrafi tədqiqatların iqtisadi əhəmiyyəti. Təbii ki, biz
tarixin müxtəlif mərhələlərində coğrafi tədqiqatların istiqamətləri, hətta coğrafinin inkişaf mərhələləri fonunda bunları müşahidə etmişik. Onların iqtisadi əhəmiyyəti nədən ibarətdir? Yəni, dünyada təsərrüfatın formalaşması, gəlirlərin əldə olunması üçün onların nə əhəmiyyəti olmuşdur? Müxtəlif dövrlər üzrə fərqli əlaqələri siz müəyyən edə bilərsiniz. Eyni zamanda təbiətin təsərrüfatla əlaqələri. Təbiətlə bağlı olaraq biz fiziki coğrafiyanın müxtəlif bölmələrini keçdik. Orada biz litosfer, atmosfer, hidrosfer və biosferlə bağlı informasiyalar əldə etdik. Onların təsərrüfatla əlaqəsini istənilən sahələr üzrə və yaxud da hər bir sahə üzrə ayrı-ayrılıqda qeyd etsəniz daha yaxşı olar. Yəni, biz həmin təbiətdə olan nimətlərdən istifadə edərək təsərrüfatımızı necə qururuq və onlar təsərrüfatın inkişafına necə təsir göstərir, bu əlaqələri müəyyən edəcəksiniz. Üçüncü istiqamət olaraq ölkələrin iqtisadi səviyyəsi ilə əhalinin həyat səviyyəsi arasında əlaqələri müəyyən etməyə çalışacaqsınız. Bu da çox vacib bir istiqamətdir sizin üçün, araşdırması üçün və gələcəkdə növbəti tədris ilində artıq siz mövzuların öyrənməsində bunların nə dərəcədə əhəmiyyətli olduğunu da müşahidə edəcəksiniz. Dördüncü istiqamət isə insanın təbiətə təsirlərinin gələcək proqnozlarıdır. Bu da mühüm əhəmiyyətli dərslərdən hesab olunur. Siz həmin proqnozları verməklə dünyanın gələcək inkişafı haqqında məlumatlar vermiş olacaqsınız və əldə etdiyiniz informasiyaları növbəti tədris ilində qazanacağınız informasiyalarla əlaqələndirərək daha yaxşı biliklərə sahib ola bilərsiniz. Dəyərli şagirdlər, bugün sonuncu dərsimiz idi. Bir daha mən bunu qeyd edirəm və xüsusilə bu dərsin sonunda əsas onu vurgulamaq istəyirəm ki, siz 10-cu siniflər olaraq 2020-2021-ci tədris ilini tamamilə distant formada həyata keçirdiniz və siz bütün dərslərə distant nail oldunuz. Və bu müddət ərzində bizim bildiyimiz kimi dünyanı bürüyən pandemiya şəraitini, eyni zamanda Azərbaycanın mövcud olan müharibə şəraitini nəzərə alsaq, bəzi sahələrdə məhdud imkanlarımız olmuşdur. Lakin Təhsil Nazirliyi və onun əməkdaşları bu dəstəyi sizə edərək sizin təhsilsiz qalmamağınız üçün əlindən gələni əsirgəməmiş və var gücünü səfərbər etmişdir. Bu baxımdan, ümumiyyətlə, il ərzində distant dərslərdə iştirakınıza görə ilk növbədə sizə dərin təşəkkürümü bildirirəm. Eyni zamanda bu şəraiti yaratdığına görə Təhsil Nazirliyinin rəhbərliyinə və eyni zamanda Təhsil Nazirliyinin əməkdaşlarına və müəllimlərimizə, eyni zamanda bizimlə burada fəaliyyətdə olan bütün əməkdaşlara öz minnətdarlığımı bildirirəm. Diqqətinizə görə sağ olun. Növbəti tədris ilində əyani dərslərdə görüşmək ümidi ilə xudahafiz.